ASTV xəbərə baxırsınız. Dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin anadan olmasının 880 illiyi münasibətilə dünyanın bir sıra ölkələrində tədbirlər keçirilir. Paris'te təşkil olunan musiqili ədəbi gecədə Nizaminin əsərlərinin bir çox dillərə tərcümə olunaraq yayıldığı, onun əlyazmalarının dünyanın tanınmış kitabxanalarında saxlandığı qeyd edilib. Şairin dünya ədəbiyyatına təsirindən, qarifeylərin böyük şairin əsərlərindən ilhamlanmasından söz açılıb. Vurulanıb ki, 12-ci əsrdə Şərq və Azərbaycan intibahının ən humanist nümayəndələrindən olan Nizami Gəncəvinin yaradıcılığı multikulturalizm və tolerantlıq elementləri ilə zəngindir. Xüsusilə dahi mütəfəkkir 7 gözəldə bugün dünyamızın ehtiyacı olan tolerantlığı, müxtəlif dinlərin və xalqların birgə yaşamasını aydın əks etdirib. Böyük şair və filosof irqindən, milli və dini mənsubiyyətindən asılı olmayaraq insana çox yüksək dəyər verib. Abaku début du mois pour la conférence internationale sur Nizami. Bir ay öncə mən Bakıda Nizami Gəncəvi haqqında beynəlxalq konfransda iştirak etdim. Orada aparılan müzakirələrdən anladım ki, Avropa və Fransa filosoflarının humanizm, insan hüquqları ideyaları əslində əsrlər əvvəl Nizami yaradıcılığında öz əksini tapıb. Həmin konfransda çıxış edən beynəlxalq dərəcəli mütəxəssislər bildirdilər ki, Nizami fəlsəfəsi təkcə Avropa mütəfəkkirlərinin deyil, bütün dünya düşüncəsinin də formalaşmasında böyük rol oynayıb. Bugünkü müzakirələrdə mən Nizami Gəncəvi yaradıcılığının humanizm prinsipləri haqqında məruzə apardım. Vurğuladım ki, Nizami Gəncəvi bütün yaradıcılığını insanpərvərliyin, tolerantlığın təbliğinə həsr edib.